Salam dostlar, hər vaxtınız xeyir olsun. Bu günləri yenə çıxdım, biraz bortda işləyim. Hava superdir, idealdır. Saat 11:31-dir. Deyilənə görə indi yüksək tələbat olacaq və çıxdım biraz həm işləyim, həm sizi üçün video çəkim. O arada kanala abunə olun. Aktiv olun, necə deyərlər, kommentlərinizdə suallarınızı yazın, bildiyim qədər cavablandıracağam. Biz də getdik, yavaş-yavaş sürürəm üzü Əhmədli tərəfə, yəni o tərəflərə. Görək birinci sifariş haradan verəcək, nə olacaq, hamısını çəkib göstərəcəm sizə. Videoya like qoyun, abunə olmamışsa abunə olun, hər birinizə uğurlar arzu edirəm. Deməli, Əhmədliyə çatmamış yağış başladı. Gələk, indi kameranı çıxardım, yoxsa bütün şey olacaq, istanacaq. Nəsə çatdım, çıxardım, ucu biraz güclənir ayaq. Birinci sifarişimiz gəlir. McDonald's-dan gəlir birinci sifarişimiz, götürək. Ayo, McDonald's deyil, KFC-dir, Əhmədli. KFC-dən götürək. Deməli dostlar, sifarişi götürdüm, birinci sifarişi. 1 kilometr cəmi yol gedirəm. Nəsə, gedək, ən tərəflərə çıxıram. Gəldik, çatdıq biz birinci ünvanımıza. KFC-dən idi sifariş. Aparaq onu da verək. Çıxanda göstərər, nə qədər elədi, nə elədi. Bu sifarişi də yerinə yetirdik. Burada bağlamaq olar, burada onu da tutur. Set, birinci sifarişimiz, aha. Sötüşə gedir, qaydı, bax, qaydaq. Hələ o yerə gözləyə növbət sifarişi. Dostlar, bu məhlələrdən elə xoşum gəlir. Elə qəşən düzəldiblər buraları, binaları, həyəti, parkovkanı. Bloku, hər şey ləzzət edir, liftə qədər təzəliyiblər, superdir, bax, bütün həyətlər belə olmalıdır. Deyirəm, hələ ki, boşluqdur, 25 manatlıq benzin vırım. Gedəcək. Növbət sifariş gəldi. Götürək. Gedəcək. Yox, yoxsa yox, gedər biraz da. Daha gedmir. Bəsdir, bağlayacam, töküləcək. Bilməyəcəm, axı, saxla. Yox, bəsdir. Daha bəsdir. Növbəti sifariş gəldi. Volt market xalqlar. Gedik. Götürək onu da. Gedik. Benzin vurduq. Allah, hələ momentinə düşdü. Volt market xalqlar da yaxşıdır, yaxındır. Gedik, oradan da qovşularıq. Akras yaxşıldı, Allah. Bir dənə çatdırım mən. Çatdıracam. Dəli kuryer, əsəbi kuryer, sürətli kuryer, ay canavar kuryer, sür qaqa, sür! Qısa və konkret yollarla gəldik Volt Market-ə. Gedək görək sifarişimiz, deyilək ki, hazırdır. Gedək onu götürək. Poçt xidməti. Dəniz məhsulları. 846. Salam eləkim. 846. Çox sağ ol. Nəsə, belə bir sifarişdir balaca. 846. Soyuq bir şeydir, dəniz məhsuludur. Elə yazılıb. Nəsə, götürək. Baxaq, hansı tərəfə gedirik. Niyapil küçəsi. Həsə, getdi Niyapil. Niyapil kruqu tərəfə. Normaldir, ikinci sifariş gəldi. Ayda, qulağımın içində danışır navigator. Deməli, bəzi yollar var ki, navigator əsas yolla aparır. Sadəcə
Mən yolları tanıdığım üçün məhlələr arası gedirəm və ən azı 2 kilometr, kilometr yarım kəsirsən də yolu. Çünki bilirsən hara getmək lazımdır. Naviqator indi göstərir ağzına gələni, amma yenə də mən bilirəm hara gedirəm. Ona görə çalışın yolları da tanıyın ki, ən azı işlədiyiniz ərazinin yolları, demirəm hər yer, hər yeri onu tanımaq olmur. Gündə bir dənə restoran çıxıb, gündə də bir dənə adres dəyişir, sağ olun qaqaş. Ona görə ən azı işlədiyiniz yerləri tanıyın. Deyirəm, saat 12-də amma yollarda belə normal sıxlıq var. Bir də dostlar, bir məsləhətim, əgər motosiklet, skuter və iki təkərli texnika sürürsünüzsə, mütləq hər bir vaxt oturan kimi, yəni xotlayan kimi yaxın vıran işığı vırın. Qoy işığınız həmişə yansın. Çünki elə yerlər var, doğrudan da sizi görmürlər. Bə bu, demək, keçmək istəyirəm bunu, bu da sürmür, hə? Onun qabağında bir dənə maşın var. Nəsə, dostlar, biz çatırıq 890 metrə qalıb. O, bir Mercedes var bunun qabağında, Mercedes-də də boşluqda sadəcə sürmür. Brian Akademiyası yazıb. Burada Brian Akademiyası deyilən yer yoxdur. Nəsə gözləyə görür. Hə, deyə qabaqdakidir. Bu olar, yəqin. Hə, deyə buralardır. Dır, dır, dır. Əla. Buradır. Dır dır dır. Övür ağız bana oku. Yax, qoy götürək sifarişimizi sonra. İbrahim sözlə? Kuryerdir, yox, kuryer. Yemək, yemək. Obrisi qapı oldu. Aha. Döyə obrisi qapını. Aha, cibimdə qəpilər var. Salam, yemək sifarişi. Nuş olsun. Sağ olun. Bu sifarişi də yerinə yetirdik və qayıdırıq. Yenə də öz yurdumuza, yuvamıza. Ay, dədə. Nəysə, getdi. Sifariş gələn kimi qoşularıq yenə. Dostlar, gör 12 manatlıq zakaz gəldi. Götürə 25 kilometr hava limanına zadına. Gedək də. Pakistan. 12 manat. Götürək, götürək, gedək. Hava limanını, amma aeroportda, haradır. Nəsə, gedik. Gəldi Pakistada. Gedik sifarişi götürək. Vrodi bu yemək hazırdır. 25 kilometr yol gedirik, 4 dənə lahmacun. Kimdən soruşaq? Salam əleyküm. 347, 4 dənə lahmacun. Buradadır lahmacun. Aha. Hər şey yaxşı oldu. Hər şey yaxşı oldu, sumkanı çevirmək lazım. Yazılıb da 347-dir. Yazılıb da. Qədər vaxt aldı bir dənə bunu götürüb. Hayda, gəlin də bunu yerləşdir də. Nəysə, qoy bunu şey edeyim, yerləşdirim. Tərsliyə baxayım. Sonra qoşularıq. Kilometr. Necədir, yarım saat. Getdiyə görə hara gedirik? 26 kilometr. 4 dənə lahmacun aparam. Nəysə, görək hara gedirik, qoy bir dənə. Düzgün yerdə saxlayım, elə yerdə saxlamışdım, dayanma durma qadağandıydı, zopalayacaqdı kamera indi. Avtobus, sür görək, nə oldu sən ilişdin?
Görə sağda bir yerdə saxlayım, görüm ümumiyyətcə hansı tərəfdir ki, mən yolumu bilmi. Belə navigatora baxmaqla deyil. Nə oldu bu kişi? Ay, nə oldu? Unqtav, Gəncə prospekti, Zıx aeroport. Vay vay vay, aeroport, aeroport. Havalimanı. Havalimanı, öyle düz dedim. Neyse, getdi ya, oradan qoşularıq. Evet dostlar, necədir? 23 dəqiqə 24 kilometr. Yani 30 kilometr idi, hələ 6 kilometr gəlmişəm. Aeroporta, Terminal B'ye gedirik. Yayda, hələ həyatımda belə sifariş aparmamışam bu qədər. Dostlar, bir məsələ var. Oradan necə qayıdacağım, boş qayıdacağım. Təbii ki, orada nə var ki sifariş gətirmək. Ona görə baxın, sərf eləyir mi yoxsa? 12 manat nə qədərsə. Hə dostlar, çıxdıq belə betonkayla gedirik aeroport yoluna. 17 kilometr, 15 dəqiqə indi görək də. Birinci dəfədir belə sifariş aparıram. Yaxınlaşırıq yavaş yavaş. 30 dəqiqə düz yol gəldik. 30. Hə dostlar, axırı ki gəldik. Bizim yolumuz Terminal 2-yədir. İndi bax görək qaqaş hardan girəcək. Mən də oradan gələ girim çünki şeydir. Orada pul zat filan bir spekana demək. Təbii ki biz pul ödəmək istəmirik. Hə mən də qaqaş kimi keçəcəm. Əla. Gedirik yavaş yavaş. Yaxşı ki qaqaş qarşıma çıxdı. Baxdım ona. Mən də elə keçdim. Bizə Terminal 2 lazımdır. Ona görə gedirik bu tərəfə, sola. Aeroport gözəlliyinə bax. Dostlar, hər birinizə arzu edirəm. Əgər harasa səyahətə getmək istəyirsinizsə və yaxud ölkədən çıxmaq istəyirsinizsə, bura elə ürək açan bir yerdir ki, Terminal 2. Terminal 2. Gəlib çatdırıq. Aeroportumuzun gözəlliyi. Bax, Terminal 2-yə biz çatdıq. İndi qaldı bir dənə əsas məsələ ki, buradan tapaq və yığaq. Dostlar, gəldik bura. İndi gedi, xanım dedi aşağıdadır, mən yuxarı qalxdım. Aşağıdadır, gedi sifarişimizi verir. Şey deyir, Beynəlxalq Bank, ABB. Gedi ora verir sifarişimizi. ABB qabarda taxıda dedi. Mən üzürlü sayın, oradan bura gələ bilmirəm. Nuş olsun. Sağ ol, nuş olsun, nuş olsun. Şöyə dostlar, bu sifarişi də bitirdik. Gör neçə dəqiqədir, yeməkdən yemək qalmaz. Qoy bağlayaq bu sifarişi. Buradan çətin verir. Neçinə? Gedək görək burdan hardan gəlir, 12 manat nə qədərsə elədi. Dostlar, bu yenə də deyirəm, bu yeməkdən yemək qalmaz. Gör, neçə vaxt, yarım saatdan çoxdur ki biz bura yol gəlirik, amma dəyərək bura gəlib dəymək. Adam elə ləzzətli bir dənə his keçirdir, ləzzət edir. Çoxdan da yox idim, bax kim görmək istəyirsə aeroportu görün. Gözəllik, biz də gedik. Nəysə, növbət sifariş gəlsə qoşularıq. O, burdan çıxışdan bir balaca tıxacı yaradındır. Gedək qabağı, heç nə dayanaq, istirahat edək. Qabağı keçə bilərik, Allah qoysa. Hə dostlar, bu sifarişi verdik, qaydanda da trası idi, bir 10 dəqiqə gözlədik. İstirahat elədik. Ona görə də neyə düzdür, sürək gedək, abratma.
Sürəy gedəyə. Trasta gedirəm, qayıdıram. Yağış başladı. Yenə gələ kameranı. Növbəti sifariş gəldi, götürək. Friday xalqlar. Hara idi, nəsə tanış gəlir. Görək burdan ara nə qədər. Güyə dönməli idim sola. Qara qara, neçilər də tərəfdə. Nəsə gedik, o sifarişi də götürək, aparaq görək haradır. Hava əsl işləməli havadır bax. Düzdür, arada bir yağış atır, amma ki, belə normaldır. Yəni işləmək olar, gün çox da yandırmır, hələ də jiletka da giymişəm. Nəsə, bu sifarişi də götürək, görək hansı tərəfə gedəcəyik. Gəlirik bura, buralarda haradasa olmalıdır. İki dəfə sifariş aparmışam burdan. Gəl tapım yadımdan çıxır, qabağda da haradasa sol tərəflərdə, səhv eləmirəm. Balaca belə pəncərədir, yoxsa nədir? Aha, çatırıq. Navigator da göstərir, bir buralarda da haradasa. Deyəm, buradır. Götürək burdan da sifarişimizi. Deməli, belə 921. Qadağandır içəri girmək. Nə oldu? Yəni 921. Döyürəm qapını, fikir verən yoxdur. Sağ ol. Vaxtında nə bilmiş. Nəsə, bu boyda sifarişdir belə, balaca sifariş deyil. Birləşdirək və görək hansı tərəfə hara gedirik. Görək hara gedirik. Otoservis orada. Hmm. 3.3 kilometr yazıb motoservis. Maraqlıdır. Görürsən nə motoservisdir, gedik. Aparaq bunu. Və davam eləyək. Rahatdır, pis deyil bu yol. 3.3 kilometr, normal, gedər. Nəsə bugün 2-2 vermir sifarişi. Dünən neçə gündə 2-2 verirdi, nəsə 1-1 verir, tək-tək, özdə dalinilər. Normal. Bir də bir sualım var dostlar, sizcə 8 dənə qısa sifariş aparardınız, yoxsa bir dənə dalini mən apardığım kimi? 12 manat neçəsə qəpik. Hansı sizcə sərf eləyər? Gəldik belə bir maraqlı yerə. Volt, nə yaxşıdır, getmədiyiniz yerlərə gəlirsiniz. İndi bilmirəm, bu həyət evidir, yoxsa profilaktoriyadır. Gedək, Babək prospektin arxasıdır haradsa, belə maraqlı bir yerdir. Heç nə, gedək baxaq nə var, nə yox oralarda. Görək, buradır sifariş. Buranı göstər, axı. Yığaq, görək. Open. Ehtiyat hissəsi. Hə, gördüm. Salam. Şamil düzdür. Nuş olsun. Sağ ol. Tak. Bunu da bunu da bağlayaq. Hadi deyən görək hara ilişdirsin. Tak. Gedək buradan çıxaq. Qabımın bağı da açılır. Nəysə. Çox rahat gəldik. Çox rahat və tez. Baxmayaraq ki, belə... Nə bilim, inansız, belə yerlərə çıxırsan, rahat sürürsən, ey yolu bu.
Elə olur ki, amma şəhərin içində sürürsən, əziyyət çəkirsən əməlli başlı. Biz, əslində oradan keçilərin içində də çıxmaq olur. Amma yox, biz gedək burdan bir ərazi var, oteliyə görək, hara sifariş gəlsə, orada gedərik. Şəhərə gəlsə, şəhərə gedərik, Əhmədli tərəfə gəlsə, oraya gedərik, fərqi yox. Bizi üçün dostlar, necə deyərlər, fərqi yox, sifariş hara gəlir. O arada kanalımıza abunə olun, video like qoyun, komment yazın, sualınız varsa, bildiyim qədər, yəni cavab verəcəm. Düzdür, elə şeylər var ki, mən də bilmirəm, daha ona incimir, daha açın, elə suallar gəlir ki, 16 yaşım var, atamın, anamın razılığıyla. Valla mən özüm bilmirəm onu. Ona icazə var, yoxdur. Rastlaşmamışam da qardaş, mən nə bilim. Necə sizə yalandan cavab verim. Ona görə bildiyimi ancaq cavablandıracam. Nəysə, gedək biz yavaş-yavaş davam edək. Biraz oturub istirahat edirdim. KFC Əhmədlidən sifariş gəldi. Amma şeydi, 1.60 deyən yaxın yerdi. Nəysə, gedək. Tak, gəldi bir də saxladıq motosikletimizi. Gedik KFC-dən sifarişimizi götürək, hazırdır. 288. Görək boşluqda nədir? Kaska ilə basıb getirəm. Salam, 288. Çox sağ ol. Götürdük bu sifarişi də. Qəşəndir bu KFC. Bak, görək biz hara gedirik. Bilirəm, haradısa yaxındır. Görək haradır. Ha. 1.4 km deyirəm də yaxındır. Olsun da, bizə fərqi yoxdur. Yaxın, uzaq, hər sifarişi götürürük. Hə, bu gedirik belə, gələ, belə, belə. Gedirik üzü yuxarı, elə yaxşı qaqraz burada saxladım. Elə burdan da qayıdaq. Belə dostlar, gedirik yavaş-yavaş 5-ci gündə, amma 5-ci gün üçün zəifdir nəsə, açıqla. Gəldik növbəti sifarişimizə və yaxındır, rahatdır, tapmaq da hər şeydə. Ona görə götürək, çatdıraq. Çatmışam, navigator hələ də danışır. Can yoxdur ki. Açıldı. Mərtəbə. Basıldı, basıldı. Gedək dostlarım. Bu da bağlayam. Axırı ki. Aha, biraz da kömək eləyək. Yaxşı deyil, yazıqdır. Neysə, bu sifarişi də çatdıraq. O dostlar, çatdırdıq bu sifarişi də. Gedi, şey eləyək, aşağıda bunu bağlayaq. Hada bağlam. Qapıları yağlamaq lazım deyir ki, qapı çox pis bağlanır. Baxmırlar. Gedi bu sifarişi də bağlayaq və davam edək. Sigaret iyi gəl, kimsə burada sigaret edin. Gəl, salam iləkim. Aha, bitirdik bu sifarişi. Gedək yenidən qayıdaq yerimizə. Bağlayaq bunu. Oturmuşdum biraz McDonald's-ın həyətində istirahat edirdim, sifariş gəldi. Heç də, gerək biraz da oturaq. Aeroporta geyib gəlmək yordu biraz mə. 30 ora, 30 abratın 60 km yol. Aha. Salam, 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 salam. Davam eləyək dostlar, davam.
Getdik, getdik, getdik. Hə, ola bilsin ki, mən kartla işləyirəm deyə. Ancaq yalnız kartda da məndə nəqd sifarişləri keçirmirəm. Ola bilsin ki, nəqd sifarişlər çoxdur, kartla azdır. Ona görə, nə bilim, başqa bilmirəm də nədir, amma 5-ci gün üçün zəifdir. Məncə, axşam bugün iş yaxşı olacaq, güclü olacaq. Amma axşam mənim də öz işlərim var. Ona görə indi çıxdım işləyim. Həm sizin üçün çəkin biraz, həm də ki, bir balaca işləyim. Aha, yaşıl yandı, əlaçı, əlaçı və gözəl. Təzə dayandım ki, girim şey alım. Nədə onun adı, su alım içməyə. Viyana şokolad evindən sifariş gəldi, laf əla. Götürək. Viyana şokolad evi, nəsə sifariş gəlir, amma yadımda deyil, hardadır. Sən demə, buradaymış, mən də burada dayanırdım, mən də sürdüm, getdim qabağa, nəsə. Gedək bu Viyana şokolad evindən sifarişimizi götürək, davam edək. Götürdük Viyana şokolad evindən. Görək, hara gedirik. İkinci sifariş verdi, pelmeni. O haradır. İkinci sifariş də gəldi. Ha. Götürək. Oba, sağ ol. Oba. Qaqaş bir də keyf edir. Qaqa, mənim asikletimi çəkən söylemişəm. Ay, bağışdı, bağışdı. Başım qarışıb. Qaqa. Mən maçqlizmi çəkəni söylemişəm. Neyse, gedək. Qoşularıq, ikincisi var, işte götürək. Burada saxlayaq maçqlizmizi. Pelmin tapdım. Gedək oradan da götürək. Pil, hana, hadi, o qırmızı pelmin. Oy. Gedək buradan da götürək, tez bazar. Hazırdır bu da. Pelmeni toyuq əti ilə qəşək. 947, yəqinə vırıbla hazırdır. Aha. Qəşək yerdir bura. Salam. 947 toyuq əti ilə pelmeni. Sağ ol. Qəşək yerdir, gözəl yerdir. Ooo, dostlar, dəyər ha bura. Götürək, deyək, görək, hara gedirik. Birinci sifariş aparıq, yoxsa bunu? Hı-hı. 790 metrə, bomba kimi. Sevirəm, belə sifarişləri. Buradan sola gedəcək. Hə, arxaya qaydırıq, hə, heç nə. Qaydaq. Qaydaq, gedək, çatdıraq. Gəldik, çatdıq. Pelmenini gətirək. Pelmeni. Uralski pelmeni. Kim baxırsa, rus dillər mənə başa düşər. Uralski pelmeni. Çox yaxın idi sifariş, 790 metrə. Düzdür, ikinci sifariş görək, hara olacaq. Nəysə, biz gedək, davam edəyərik. Dostlar, liftin vəziyyətində bax, baxan yoxdur bura. Lift, bax, balaca deyib, nə bilim, 1 metrə, 1 metrə yarımadır, nədir? Pox iyi gəldi özdə liftdən. Dostlar, pelmenini bağladıq. İki nə? Ha, bir dənə də sifariş verdi. Götürək. O da bu nədir? Üç nə sifariş verdi? Jeff D'Antoni Qaraqaray. Gedək, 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 gedək. Tapı, tapı. 5 kilometr. Bir dənə də sifariş verdi. Nəysə, gedək, gedək, görək, hara, nədir? Tapı, tapı verir. Bayaq deyirdim ki, şeydir, sifarişlər azdır, 2-2 vermir. İndi bax, elə biri də sumkadadır. Gedək elə, Qaraqarayev tərəfə. Çabanzadə prospektinə. Nəysə, gedək 17 dəqiqə. Gəldik, çatdıq bizə lazım olan məkana. Hələ hazır deyil, gözləyək. Götürdük belə sifarişi.
Görü hara gedirik. Bu birinci sifarişdir. Yox, bu hələ budur. Biz bu hara aparıq? Hansı tərəfə? 850 metr. Əla. Bunu da yerləşdirək və gedək. Dördən. Kolayla. Macun bu, nəsə belə bir şey. Nəsə, davam edək. 800. Yaxşıdır, bu qara evdən götürdüyüm sifariş 850 metrədir. Prosto 5 kilometr yol sürmüşəm o sifarişə qədər. Yaxşı, indi bunu verim. O birisi şokolad hələ də qalıb sumkamda. Əriyib yağa dönəcək o. Nəsə, gedək. Gedək görək, hara aparıq. Buralar da arası 5 mərtəbələr. Qəcəb kraskalayıblar, gözəl, gözəl, çox super. Çox super. Hə, gəldi belə bir yerə də. Gətirək. Hə, budur. Tantuni ilə kola. Bunu da verək. Dalışı şeyini, nəbi. Kimsə var? Nəsə qoyaq bura. Hah. Sağ olun, hoş olsun. Bu sifarişi də yerinə yetirdik. Bunu da bağlayaq. Bədli bax, çəhərdən sumkamda deymiş qalat. Bu da 150 metr. Buradan 150 metr. Qəşəyində pistir. 1B. Bu nəsə, Navastroyka oxşayır bu. Görək bu tərəfə gedirik, yoxsa qayıdı malı olacaq. Məncə orada Navastroyka yoxdur. Ha, var, deyə buradan idi. Oh, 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 girəcəkdi, qaqaş da gülür. Girək bura. Nəysə, yaxşıdır, pis deyil. Bax, belə onsuz da gəlirsən yol üstü. 1B, hə, budur Navastroyka. Yaxşıdır, deyirəm. Yəni, yol üstü gəlirsən, sifarişləri də verirsən. Aha, indi qalır bir maraqlı məkan. Bunun girişini tapmaq. Burdan olar yəqin. Hə, burdandır. Gətirək bu şokoladı, axırı ki çatdıraq cəmaata. Şokolad əridi, əzgil oldu. 1B. Mənə maraqlıdır, lift kartı işləyirsən, mən necə qalxacam 10-cu mərtəbə? Oho, gözləyə görə nə olur? Dostlar, bu da sifarişim bitirdik. Bu ilə də... Aha. Nəsə, internet gicdədir. Bu ilə də... Ay, da çatdırmadım. Yaxşı, götürək bu növbəti də sifarişi götürək. O ilə də tamamla. Bilirəm, buradan yaxın yerdir, həm də yaxın yerə də gedəcək. Amma öncədən su alacaq, mən xeyri yoxdur, daha susamışam nəyə var. Dostlar, su içdim, şükür Allah. Yen bir dənə də sifariş gəldi, ya da yaxındır. Onu da götürüm, o ilə deyəkin ki, tamamlayacam. Çünki artıq yoruldum da, saat 12-nin yarısından işləyirəm. Saat 14:53. Hə, yenə də gəldi həmin yerə. Haradan ki, bayaqlar sifariş götürmüşdüm. Onu da şey eləyək. Bunu da götürək, bu da lazım. Yəni, bir tane pizza gəldi. Bunu da belə yeniləşdirək. Ha, soruşurduz pizza. Gördünüz nətər yeniləşdi. Götürdük bunu da. Bu da hazır idi. Bir tane pizza idi, görək. Ara giyirik. Sabunçu xəstəxanası var, hə? Buralıya gəsə, yoxsa Razindən gəlir? Razindən gəlir, Razindən. Hə. Hə, ora probkadır da, bu dəqiqə bağlayırlar, edirlər ora.
Get salamatı razindən düppədüz üstünə rahat çıxacaqsan. O buranı bağlayacaqlar yenə. İkinci sifariş də gəldi burdan elə. Onu da götürək. Antuni şarma 568. Okey, bu da yaxındır nəsə. Bu da 1 manlı. Bunu da götürək. İkincini də götürdük. Bunu da götürək. Başlayaq. Bir nöqtə 2 kilometrdə budur. Rahatdır ya, isə gedik. Gedik, çatdıraq bu kiçik sifarişi də. Ondan sonra yekunlaşı. Ha, deyirəm, yekunlaşım sifarişi dalıca gəlir. Oy da, suyum qaldı, sumkada deyən görək. Buz kimidir su. Yəngilə dönəcək, yəngilə. Çatdırdıq bu otelə də. Bu sifarişimizlə ikinci sifarişimiz var, onu da çatdıraq. Görək o hara gedir. Ay işte, bu 2.1 kilometr. Qaraqarayev kənar yol. Gedək burdan qayıdaq, yaxşı ki girmədim. Qayıdaq, bu ikinci sifarişi də aparaq, 2.1 də gəl. Nəysə, nə gözəl. Bu sifariş başı 960 metr, qəşəyin. Bitirək. Telefon zaryatkası qutarır, kameranın zaryatkası qutarır, öz zaryatkam qutarır. Ona görə gedək yavaş-yavaş, bunu da çatdıraq. Deməli, gəldi bu sifarişdə görək, saat təmiri tükanı haradadır. Fantaziyanın arxasında yazıb, alaca köşk. Dostum, burada saat təmiri köşkü var, hə, gördüm. Sağ ol, çox sağ ol. Hələ buradaymış ki. Yaxşı, məşək səliqəli. Düzəldiblər, evlər də kraskalıyırlar. Qoy bir də bunun sifarişi verim. Sağ ol, çox sağ ol, nuş olsun. Sağ ol. Varam da belə insanlara, sağ olsun. Görsə, əziyyət çəkən də bilir. Halaldır sənə dostum, Allah ruzubu getirsin. 1 manat verdi çayı boş, sağ ol. Biz neyini bağlayaq? Daha bəsdir. Dostlar, hər şey burada yazılacaq. Neçə sifariş oldu, neçə kilometr yol sürdüm, nə qədər çayı boy oldu, benzin pulu nə qədər elədi. Siz o arada kanala abunə olun, like qoyun, koment yazın, nə maraqlıdırsa yazın, bildiyim qədər şey eləyəcəm, cavablandıracam.